Davam edirik. Muxtar Respublikada fəaliyyət göstərən ali və orta ixtisas təhsili müəssisələrinin tələbə gənclər təşkilatları arasında İntellekt Döyüşü adlı layihəyə start verilib. Layihə çərçivəsində Naxçıvan şəhərindəki gənclik mərkəzində Xəmsə milli intellektual oyunu baş tutub. 15 komandanın iştirak etdiyi oyun bəlli, şərtli, sirli, fərdi və xəmsə raundlarından ibarət olub. Seçim və yarım final mərhələlərində Naxçıvan Dövlət Universitetinin qisas və şahtaxtı, Naxçıvan Universitetinin topçular və azadlıq komandaları ən yüksək xal yığaraq final mərhələsində vəsiqə qazanıblar. Komandalar mübarizə apararaq təmsil etdikləri tələbə gənclər təşkilatının balansına müvafiq ballar əlavə ediblər. Qeyd edək ki, qalib komandalar və tələbə gənclər təşkilatları oktyabr ayında keçiriləcək Gələcəyə Doğru adlı tədbirdə mükafatlandırılacaqlar. Cavid Səfərli, Yaqub İsayev, Bəhrusən Fəyev, xəbərlər.